Son dəqiqə. Sülh sazişi gecikdə qarşılıqlı hücum etməmək müqabiləsi imzalamağı təklif etmişik deyə Nikol Paşinyan bildirmişdir. Paşinyan sülh sazişinin imzalanması gözlənilmədiyindən daha çox çəkərsə, Bakıya qarşılıqlı hücum etməmək müqabiləsi imzalamağı təklif edib. Biz Azərbaycana qarşılıqlı silahlara nəzarət mexanizmini, ha belə sülh müqabiləsinin bağlanılmasının gecikdiriləcəyi ortaya çıxarsa, təcavüz etməmək haqqında faktı imzalamağı təklif etmişik. Paşinyan bildirib ki, Yerevan heç bir ərazi ideyasının olmamasına uzun müddətli zəmanət verməyə hazırdır. Lakin o, başqalarından da bunu gözləyir. Bununla bağlı Ermənistan Azərbaycana bir neçə təhlükəsizlik təminatı mexanizmi təklif edib. Onların arasında keçmiş Ermənistan SSR-i və Azərbaycan SSR-sinin inzibati sərhədindən qoşunların çıxarılması təklifi də var deyə Paşinyan bildirmişdir.